Rus Avrupa İttifakı xüsusilə İkinci Qarabağ müharibəsindən sonra, Vətən müharibəsindən sonra çox konstruktiv mövqe tutub bu məsələdə. Biz 30 il ərzində bilirsiniz ki, ATT Minsk qrupu sadəcə boş danışıqlardan ibarət oldu. Heç bir real biz orada bir nəticə görmədik. Və daha sonra indi üçüncü tərəflərin iştirakı ilə bilirsiniz bir neçə görüş olub, onlarla görüşlər keçirilib. Ölkə rəhbərləri səviyyəsində, nazirlər səviyyəsində və s. Və real bir nəticə ortada yoxdur. İlk dəfə Avropa İttifaqının vasitəçiliyi olan görüşlərdə biz real nəticələrin ortaya çıxdığını şahid olduq. Biz Brüsselin vasitəçiliyi 4 görüş keçirilib və birinci görüşdə ilk dəfə olaraq Zəngəzur dəhlizinin dəmir yolu ayağına razılığı verilib. Daha sonra Zəngəzur dəhlizinin digər qolu avtomobil yolu ilə bağlı, sərhədlərin delimitasiya demarkasiyası ilə bağlı, hər iki ölkə nəzdində sülh komissiyalarının yaradılması, sülh müqaviləsinin hazırlığı ilə bağlı çox qiymətli irəliləmələr əldə olunub və ən son artıq Azərbaycanın 5 şərti həm Avropa İttifaqı, həm də ki, qarşı tərəfə, Ermənistan tərəfinə xüsusi bir narazılığı qarşılanmayıb ki, burada da Avropa İttifaqının xüsusi qolu var. Çünki Avropa İttifaqı Ermənistanın əsas donorlarından biridir. Birisi Ermənistanın real iqtisadi və maliyyə vəziyyəti çox pis vəziyyətdədir və burada Avropa İttifaqı Ermənistana maddi və ya digər iqtisadi yardım edərkən onun üzərində bir təzyiqlərlə onu da Azərbaycanlı sülh mövqeyinə gəlməyə məcbur edir. Buna görə də Avropa İttifaqının buradakı mövqeyi çox konstruktivdir və Avropa İttifaqı eyni zamanda Ermənistan iqtisadiyyatına, sər Azərbaycan iqtisadiyyatına əlavə yatırımlar qoymaq, grant, kredit ayırmaq, həm Azərbaycan tərəfindən bərpa olunan, olunmasına ehtiyac yaranan, işğaldan azad olmuş ərazilərin və iqtisadiyyat digər sahələrinin maliyyələşdirilməsinə yardım edir. Eyni şəkildə Ermənistan iqtisadiyyatının birisi müharibədən sonra çox pis ağır zərbələr alıb. Onun yenidən dolmasına yardım edir. Bəlkə Ermənistan 2.6 milyard Azərbaycan 2.2 milyard avro bir vəsait ayrılmasından söz gedir ki, bu da sülh prosesi istər-istəməz daha da effektiv olmasını gətirib çıxarır. Çünki Ermənistan özünün nə dəmir yol xətti çəkmək, nə avtomobil yol çəkmək, nə də sərhəddən delimitasiya demarkasiyası üçün uyğun bir maliyyə imkanları yoxdur. Burada Avropa İttifaqı çox pozitiv dəyərləndirilir. Amerika Birləşmiş Ştatlarının burada oynayacağı rol nədən ibarət ola bilər məsələsinə gəldikdə isə Amerika Birləşmiş Ştatları bir daha çox Avropa ilə tandem şəkildə çıxış edir. Düzdə ATT-nin Minsk qrupunda Avropanı Fransa təmsil edirdi, amma istənilən halda indiki şəkildə də bilirsiniz, burada üç fərqli mövqe var. Bəs Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları və Rusiya. Və Amerika Birləşmiş Ştatları adətən Avropa ilə tandem şəkildə çıxış edir. Məsələn, Minsk qrupundan Rusiyanın uzaqlaşdırılması məsələsində digər məsələlərdə birlikdə çıxış edirlər və burada bizim üçün əsas önəmli olan ki, Avropa İttifaqı mövqeyi çox konstruktivdir. Amerika Birləşmiş Ştatları da onu dəstəkləməsidir. Çünki Amerika Birləşmiş Ştatları da Avropa İttifaqının buradakı sülhçülük missiyasını, iki ölkə arasında iqtisadi, siyasi, sosial əlaqələrin yenidən bərpa edilməsini, artıq bu Qarabağ münaqişəsinin birbaşa tarixə gömülməsini və bu regionda yeni iqtisadi əməkdaşlıq mühitin formalaşdırılmasını əgər Amerika Birləşmiş Ştatları dəstəkləyəcəksə, o zaman beynəlxalq birlikdə də buna tanınmasına, bu istiqamətdə əməkdaşlığın inkişaf etdirilməsinə zərurət yaranacaqdır. Və artıq demək olar ki, burada sadəcə ola bizim müəyyən qədər Rusiya bu yeni reallara qarşı çıxa bilər. İki böyük qüvvə əgər bunu dəstəkləyirsə, tezliklə istər Azərbaycan, istər Ermənistanın artıq bu istiqamətdə irəliləməsinə demək olar ki, çox az maneə qalacaq deyə düşünürəm. İstənilən halda dünyada əsas güc mərkəzlərindən Amerika Birləşmiş Ştatları eyni zamanda yenə də həm Ermənistan, həm Azərbaycana, həm maliyyə kreditlərin ayrılması, həm birbaşa qrantların verilməsi sahəsində də həm işğaldan azad olunmuş ərazilərin yenidən qurulmasının dəstəyi ola bilər Azərbaycan tərəfindən. Digər tərəfdən Ermənistan iqtisadiyyatı baxmaq üzrədir və çox böyük bir ciddi iqtisadi problemlər var və burada da yenə rıçaq kimi istifadə edə bilər. Məsələn, Ermənistan qarşısına şərt qoyula bilər ki, Azərbaycan da sülh müqaviləsi imzalayacağı təqdirdə bütün kommunikasiyalar qeyd-şərtsiz açacağı təqdirdə və Azərbaycan ərazisində ikinci erməni dövlətinin yaradılması ideyasına əl çəkəcəyi təqdirdə ki, Azərbaycanın bu suverenliyi və ərazi bütövlüyünə qarşıdır və biz heç bir halda bunu qəbul edə bilmərik. O halda Ermənistan Amerika Birləşmiş Ştatlarının bəlli bir məbləğdə investisiya, bəlli bir məbləğdə kredit, bəlli bir məbləğdə isə geri ödənilməyən qrant ala bilər. Və düşünürəm ki, bu istiqamətdə iş Avropa İttifaqı ilə birlikdə Amerika Birləşmiş Ştatlarının ən böyük regional sülhə, regional əməkdaşlığa töhfəsi olardı. Və son dövrdə bu istiqamətdə müəyyən addımlar müşahidə olunmaqdadır. Bunun biri nədir? Bilirsiniz ki, cəmi 15 gün ərzində Amerika Birləşmiş Ştatlarının ən yüksək rütbəli şəxslərindən, prezident Bidenlə
Birmingham dövlət katibi Anthony Blinken'dən birbaşa prezidentə ünvanlanmış təbrik məktubları göndərilmişdi ki, son 10 illiklərdə bu arada bizim çox müşahidə olunan bir hal deyildi. Düşünürəm ki, burada münasibətlərin bir istiləşməsi baş verir və buna qarşı olaraq indi Azərbaycan prezidenti Amerika Birleşmiş Ştatlarının prezidentinə bu məktubu göndərməklə həm bu yaxınlaşmış istiləşmiş münasibətlər davam etdirmək qərar verir. Həm də burada Azərbaycan gözləntilərini sıralayır. Necə ki, Amerika Birləşmiş Ştatları Azərbaycana qarşı göndərdiyi məktubda özünün əsas istəklərini, deyək, enerji təhlükəsizliyi, terrorizmə qarşı mübarizə, regional sülh və əməkdaşlıq Azərbaycan verdiyi töhfə, Azərbaycanın Ukrayna xalqına verdiyi dəstək və s. daha çox özünə uyğun olan faktorları sadalayırsa, eyni şəkildə Azərbaycan da Amerika Birləşmiş Ştatlarına göndərdiyi təbrik məktubu, eyni zamanda Azərbaycan həm də bir istismarcıdır və istismar şəklində Azərbaycan da Qarabağ münaqişəsinin artıq yekun olaraq bir dəfəlik sülh prosesinə çevrilməsində, sülh prosesinin yekunlaşmasında və bu münaqişənin artıq tarixin arxivlərini göndərilməsində biz də Amerika Birləşmiş Ştatlarının hansı rolu gözləyirik, hansı sahələrdə dəstək verməsini istəyirik, hansı sahələrdə düşünürük ki, Avropa İttifaqı ilə birlikdə Amerika Birləşmiş Ştatları Azərbaycanın haqq davasında artıq birbaşa yanında ola bilər. Biz də bu istəklərimizi irəli sürürük. Əslində Azərbaycanın istəyi istədiyi məsələ burada çox heç də bir tərəfli deyil. Yəni biz burada da əlbəttə ki, Azərbaycandakı erməni icmasına öz vətəndaşlarımız kimi baxırıq. Biz onların hüquqlarını, mədəni, milli hüquqlarını, dini hüquqlarını və s. Hər bir Azərbaycan vətəndaşı olduğu kimi qorumağı öz ölkələrimizə götürürük və s. Biz sadəcə burada əsas qırmızı xəttimiz Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin pozulmamasıdır. Əvvəlimizdə ikinci bir erməni dövləti yaranmasına icazə verə bilməliyik və biz Avropa İttifaqı kimi Amerika Birləşmiş Ştatlarında bu məsələ konstruktiv yanaşmasını və bizim bu qırmızı xəttlərimizə hörmət etməsini gözləyirik.